Ekber abad iki nöfer, Ekber abad, Ekber abad iki nöfer, Ekber abad. Nihayetim geliyor xaridan, ne haber onda axı? Gəlir bir nöfəri mən verirəm da bir nöfər yerim vardı. Soğukta donduk, burada üstü mühlərim döndü. Sənə mərbut deyil, versin iki nöfərin kirasını getmişəm, verməsin getməyəcəyəm. Eşidibsən, Ekber abad caddəsini bağlayıblar, deyirlər maşınlar ki ringe sportlu fəqat bağlı keçər. Sənə mərbut deyil, neçə ildir mən özüm rənəndiyəm, qoçu, sənə mərbut deyil. Özüm bu yolları qəşər tanıyıram, elə yerdən gedərəm, nə qar gələr, nə yağış. Sən iki gündür gəlibsən bu caddiya deysən, belə əsli rənəndəsən sən, 20 ildir bu işdir. Haa, deysən mən, səndir adam. Yumurtayı bizi öldürdü o kuleri, Roşan'a da bilmiyorum kim pısıttı. Burada ne haber hızı, mecburen bu kuleri Roşan'ı yem. Aydın doğrudan ne haber hızı da akı, pısıdak iyi verir maşın, maşın saraldı o kadar pısıdı pısıd. Bir defa sıçın kutarın da. Püf. Gene bunlar yıkıştılar he bunlar, polis siller. Pul verirsin, verim. Vermişsin çıkım gedin. Serş, ağay Serkan dayandım. Cenab Serkan deyip dayan. Elə bir işare elədi ki. Serş, gedər. Ha, polis deyirlər. Bilmirəm niyə, elə bir bulan pulları azalıbdı. Ha, elə pısıdıblar ki, şişələr buxar verir eşiyə. Ha, niyə bu cür ilə? Ay qardaş, zəncir, ay qardaş zəncir, pəncibuş, pəncibuş. Dayan, آقای فرایدی دایان، آقای فرایدی با به همراه داشتن و استفاده به موقع از تجهیزات زمستانی خاطره خوشی را از مسافرت در زمستان تجربه نمایید. راهنمایی و رانندگی نیروی انتظامی.